İstanbul'un Sarıyer rayonundakı Heydər Əliyev parkında Ulu Öndərin abidəsi ziyaret olunub. Anım mərasiminin iştirakçıları dahi şəxsiyyətin xatirəsini ehtiramla yad eləyib heykəli önünə əkillər, gül dəstələr düzüblər. Çok büyük. Başkonsul Nərminə Mustafayeva, Mərmərə Qrupu Strateji və Sosial Araşdırmalar Vəkfinin sədri Professor Akkan Suver və digərləri çıxışlarında milli liderin zəngin dövlətçilik irsinə nəzər salıblar. Ulu Öndərin Azərbaycan xalqına və xüsusən də Ali Başkomandan qarşısında qoyduğu bir vəsiyyət də Qarabağın işğaldan azad edilməsiydi. Hər birimiz Ulu Öndərin məcburi köçkünlərlə görüşü zamanı onun bir neçə kəlmələri var idi. Onlardan da biri idi ki, o əminliklə deyirdi ki, biz qayıdacağıq. Laçına da qayıdacağıq, Kəlbəcərə də qayıdacağıq, Şuşaya da qayıdacağıq və digər işğal altında olan torpaqlarımıza biz qayıdacağıq. Həqiqətən də o gün hasil oldu. Bugün Ulu Öndərin qoyduğu irs əsasında Azərbaycan dövləti hər tərəfli şəkildə inkişaf edir, beynəlxalq münasibətlərin layiqli üzvüdür və beynəlxalq səviyyədə də ölkəmizin nüfuzu hər kəsin gözü qarşısındadır. Iğdırda isə Ulu Öndər Heydər Əliyevə həsr olunan konferans keçirilib. Türk Ağsaqqalları Birliyinin əsas təşkilatçılığı, Azərbaycanın Qarsdakı Baş Konsulluğu, Aralıq Bələdiyyəsi və Iğdırın müxtəlif dərnəklərinin dəstəyi ilə keçirilən konferans Türkiyə-Azərbaycan əlaqələrinin inkişafında Heydər Əliyevin rolu mövzusuna həsr edilib. Tədbirdə milli liderin Türkiyə-Azərbaycan diplomatik, iqtisadi, siyasi əlaqələrinin möhkəmlənməsində oynadığı roldan danışılıb. Vurğulanıb ki, Heydər Əliyevin yaratdığı irs Türkiyə-Azərbaycan münasibətlərinə əbədi olaraq işıq salacaq. Milli birlik, azərbaycançılıq. Ölkəmizin Almanya'daki səfirliyində də milli lider Heydər Əliyev anılıb. Səfir Ramin Həsənov ömrünü Azərbaycanın inkişafına həsr etmiş Ulu Öndərin vətənimiz qarşısında xidmətlərindən danışıb. Qeyd olunub ki, Heydər Əliyevin əsasını qoyduğu siyasət Azərbaycanın parlaq gələcəyini təmin edib. Məhz bu məqsəd yönlü siyasət nəticəsində müzəffər Ali Başkomandan Prezident İlham Əliyevin rəhbərliyi altında rəşadətli Azərbaycan ordusu işğal altındakı torpaqlarımızı düşmən əsarətindən azad etdi. Tədbirdə həmçinin Almanya'da təhsil alan gənc Azərbaycanlı piyanoçu Nərmin Nəcəflinin ifasında Ulu Öndərin xatirəsinə həsr edilən musiqi proqramı səsləndirilib.